Gəncə şəhərində cinayət hadisəsi baş vermişdi. Belə ki, yeni Gəncə Tibb Mərkəzinin icraçı direktorunun yaşadığı evinə basqın olmuşdu. Etibarlı mənbələrdən aldığımız məlumata görə hadisə 2 gün öncə axşam saat 18 radələrində Yeni Gəncə Tibb Mərkəzinin direktoru Ülkər Kərimova kirayədə yaşadığı Yeni Gəncə yaşayış masivindəki mənzildə klinikanın 3 nəfər işçisi tərəfindən hücuma məruz qalmışdır. Həkimə fiziki zor tətbiq etməklə ona məxsus 2 qutuda qablaşdırılmış müxtəlif növ qızıl zinət əşyaları və 2000 Azərbaycan manatı aparılmışdır. Əldə etdiyimiz məlumata görə klinikanın sahibi prezident aparatının sabiq rəhbəri Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevə məxsusdur və bu hadisənin də birbaşa onun tapşırığı ilə həyata keçirildiyi iddia olunur. Baş vermiş hadisə ilə əlaqədar Gəncə Şəhər Baş Polis İdarəsinin müstəntiqi Rəşad müəllimlə əlaqə saxladıq. Müstəntiq faktla bağlı suallarımızı cavablandırmaqdan imtina etdi və Daxili İşlər Nazirliyi mətbuat xidməti ilə əlaqə saxlamağımızı məsləhət gördü. Faktla bağlı zərər çəkən şəxsin vəkili İlxan Osmanovla əlaqə saxladıq. Vəkil hadisəni təsdiqləsə də ətraflı məlumat vermədi. Vəkilin dediyinə görə işlə bugün tanış olduğundan hadisənin kim tərəfindən törədildiyi barədə ətraflı məlumatı olmadığını bildirdi. Səngər TV olaraq hər iki tərəfin fikrini öyrənməyə hazırıq. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın. Səngər TV.